Bu bayrağı bir dana indirttirim. Mənə əsas bu lazımdır. Sal bayrağı aşağı. O burası. Bizə düşürür. Kəlbəcərdə Azərbaycan-Ermənistan sərhədində Azərbaycan ordusu erməni əsgərlərini geri oturtmaqda davam edir. Əsgərlərimiz erməniləri qərar tutduqları Azərbaycan torpaqlarından qovaraq binanın üzərində olan Ermənistan bayrağına indirib. Это все. Сюда. 25 метров düşür bura. 20 metre. Etazdan yana находится 20 metre. Все. Şu bu düzden sayısı. Ben diyeceğim arasam. Bizim